Ehtiyatta ve istifada olan Zabitlər İctimai Birliği cuma akşamı öz ofisində itkin düşmüş hərbi qulluqçuların hüquqlarının müdafiəsinə dəstək layihəsinin təqdimatını keçirib. Layihə qeydilərə Dövlət Dəstəyi Şurasının müsabiqəsində qalib gəlib və 6 ay müddətinə icra edilməsi nəzərdə tutulur. Birliyin sədri Yaşar Cəfərli layihə çərçivəsində dəyirmi masalar, mətbuat konfranslarının keçirilməsi, itkin düşmüş hərbi qulluqçuların ailələri ilə görüşlər, bu kateqoriyaya daxil olan şəxslərin sosial problemlərini müəyyən etmək üçün sorğu keçirilməsinin nəzərdə tutulduğunu bildirdi. Bundan əlavə layihə çərçivəsində bu sahədə qanunvericilik aktlarının monitorinqinin keçirilməsi və qanunvericiliyə təkliflər, problemlərin həlli üçün dövlət qurumlarına müraciətlər də nəzərdə tutulur. Yaşar Cəfərli ölkədə bu kateqoriyadan 5000-ə yaxın insan olduğunu söyləyib. Onların əksəriyyətinin 1992-1994-cü illərdə itkin düşdüklərini açıqlayıb. Onun sözlərinə görə, bu sahədə ən ciddi problemlərdən biri indiyə kimi itkinlərin ailələrinə məcburi dövlət sığorta pulunun ödənməməsidir. Bundan əlavə Ermənistanın təcavüzü nəticəsində bu kateqoriya ailələrə dəyən ziyan hesablanmayıb və bu ziyanın ödənməsi Ermənistandan tələb edilməyib. Baxmayaraq ki, itkin düşmüş hərbi qulluqçu ailələri məcburi dövlət sığorta vəsaitlərinin alınması üçün məhkəmələrə müraciət edir, amma məhkəmələr bu haqlı iddiaları qəbul etmir və problemə itinasız yanaşırlar.